Çinlilər vətəndaşlarımıza Bakı Bulka adı altında antisanitar vəziyyətdə istehsal olunan köhnə məhsullar satır. Bəli, özü də Bakının Binəqədi rayonunun Biləcər qəsəbəsində. Bunu Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları ilə birlikdə müəssisəyə baxış zamanı aşkar etdik. Sexə sizinlə birgədə baxış keçirdik. Keçirilən baxış zamanı sizdə şahid oldunuz ki, sanitar yeni qaydalar demək olar ki, gözlənilmir. Texnoloji proses ardıcılığı gözlənilmir. Bulka məmulatlarının istehsalı zamanı xam malların hazırlanması mərhələsində heç bir sanitar qaydalara riayət olunmur. Və eyni zamanda məhsulun turşudulması prosesi qüsar üsulla hazırlanmış bir kamerada həyata keçirilir və eyni zamanda həmin turşuma prosesi zamanı yaranmış kondensasiya, yəni tavan hissədə olan çirkli su damcıları birbaşa məhsulun xəmirin üzərinə axıdılır və həmin məhsullar yenidən peşdə istehsal olunaraq satış şəbəkələrinə çıxarılması həyata keçirilir. Müəssisəyə girəndə hiss etdiyim pis qoxu qarşılaşacağımız mənzərənin müjdəçisi oldu. Elə girişdə satış məntəqələrinə aparılması üçün hazır qoyulmuş qutulardakı məhsulların istehsal olunma tarixi gözümə sataşdı. Diqqət edin, bugün 2021-ci il yanvar ayının 13-üdür. Lakin müəssisə artıq yanvar ayının 15-nin belə məhsullarını istehsal edib. Hal-hazırda sahibkarla bağlı əlaqə saxlanılır. Sahibkar Kitay Çin Xalq Respublikası vətəndaşı olan bir şəxsdir, özünü təqdim elədi hal-hazırda. Amma ümumi araşdırma tərəfimizdən davam etdirilir. 4 ilə 5 il ilə bura. 4-5 il. Buralar niyə bu vəziyyətdədir? Bu yaşı da, bu yaşı da, qəşəyə də. Nə olur, pis yox yaşı da. Yaş kateqoriyasına görə bu cür un məhsullarını ən çox sevən uşaqlardır. Yəni, sağlam gələcəkli ölkənin gələcək nümayəndələri. Əziz uşaqlarımız, sizdən xahiş edirik. Al yaşı de, bir mana, bir mana deyib yaxınlaşan bu əmilərdən və yaxud da hansısa marketlərdən belə məhsullar alanda tez yeməyə çalışmayın. Böyüklərdən isə belə məhsullar alarkən diqqətli olmalarını tövsiyə edirik. Gördüyünüz kimi, vəziyyət heç də yaxşı deyil.